Ötən həftə tarixə Milli Musiqi Günü ilə əlaqədar Mədəniyyət Paytaxtı Şuşada Üzeyir Hacıbəyli 14-cü Beynəlxalq Musiqi Festivalı çərçivəsində Azərbaycan Dövlət Xalq Çalğı Alətləri Orkestrinin konserti ilə düşdü. Əslində 2022-ci ilin Şuşa ilə elan edilməsi ilə bağlı indiyə qədər Mədəniyyət Paytaxtı bir çox mötəbər tədbirlərə ev sahibliyi eləyib. Azərbaycan Vokal Məktəbinin banisi Dahi Bülbülün anadan olmasının 125 illiyinə həsr olunan vokalçıların Bülbül adına 8-ci beynəlxalq müsabiqəsi. 12-14 may tarixlərində keçirilən 5-ci Xarı Bülbül Beynəlxalq Folklor Festivalı. Milli Mətbuat Günü münasibətilə mediada qlobal trendlər, yeni çağırışlar mövzusunda beynəlxalq media forum. Siyahını istənilən qədər uzatmaq olar. Bu tədbirlərin Şuşada keçirilməsinin hərəsinin öz səbəbi var. Mən sadəcə bir hissəsini sadalamaqla xatırlatma etmək istədim. Amma Milli Musiqi Gününün Qarabağın incisi sayılan Şuşada qeyd edilməsinin öz yeri, öz əhəmiyyəti var. Bu əslində dahi Üzeyir bəstələrinin doğma yurduna dönüşüdür. Yəqin heç kimə sirr deyil ki, Üzeyir Hacıbəylini Azərbaycan mədəniyyətinə məhz Şuşa bəxş edib. Və bir vaxtlar bu tarix Fəxri Xiyabanda bəstəkarın məzarını ziyarət etməklə qeyd olunurdusa, indi öz ünvanında keçirilir. Üzeyir Hacıbəyli 14-cü klasik musiqi festivalının Şuşada keçiriləcəyi xəbəri böyük sevincə səbəb oldu. İllər sonra dahi bəstəkarın şərəfinə təsis olunan bayramın onun doğma yurdunda ikinci dəfə qeyd olunması həm də xüsusi rəmzi mənaya malik idi. Lakin sentyabrın 12-sində Azərbaycan-Ermənistan dövlət sərhəddindəki erməni təxribatı ilə əlaqədar Mədəniyyət Nazirliyi təşkil edilməsi nəzərdə tutulan bütün musiqili tədbirləri təxirə saldı. Bu tədbirlər sırasında 18 sentyabr Milli Musiqi Günü münasibəti ilə keçiriləcək təntənə konsert proqramları da var idi. Onların əvəzinə anım mərasimləri, elmi nəzəri konfranslar, ustad dərsləri təşkil edildi. Şuşamız isə Üzeyir musiqisindən məhrum olmadı. Festivalın 3-cü günü mədəniyyət paytaxtımızda vətənpərvərlik motivli musiqilərlə yadda qaldı. Vətən uğrunda canını qurban verən şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Allah rəhmət eləsin. Festival Üzeyir Hacıbəylinin Koroğlu uverturası ilə açıldı. Görkəmli sənətkarların və gənc incəsənət xadimlərinin ifaları festivala xüsusi rəng qatdı. Bu da bir ənənədir və mən çox şadam ki, artıq ikinci ildir Şuşada ənənəvi olaraq bu gələcək illərdə də keçiriləcək Üzeyir bəyin festivali və Üzeyir bəyin doğum günü qeyd olunur. Biz musiqi ilə də vuruşuruq. Musiqi də bizim silahımızdır. Əskərlərimiz, bizim məhməkçiklərimiz qəhrəman kimi vuruşurlar. Biz də öz musiqi ilə sözümüzü deməliyik. Azərbaycan musiqi banəsinin heykəlin yanında, onun evin yanında və onun vətənində əlbəttə ki, bugünkü konsert çox vacibli, önəmlidir. Bugün 137-ci il dönümüdür Üzeyirin. Qəhrəman oğullarımızın qanı və canı bahasına işğaldan azad etdiyi torpaqlarımızda, xüsusilə də Şuşamızda keçirilən Üzeyir Hacıbəyli Festivalı milli musiqimizi təbliğ etməklə yanaşı, şəhidlərimizin ruhuna da ehtiram olaraq əzəli yurdumuza sonsuz sevgini incəsənətlə yoğrulmuş nəfəsimizi ötürdü. Nuray Mustafa, Zaur Dadaşov, Xavər Zayrova həftənin yekunu üçün.